Aytən Səfərova və ailəsi virusa yoluxub. Azxəbər.com xəbər verir ki, aparıcı bu barədə sosial şəbəkə hesabında foto paylaşaraq məlumat verib. Aparıcı qeyd edib ki, özü və ailəsi son zamanlar ölkədə kütləvi şəkildə yayılan virusa yoluxub və hərarətləri yüksəkdir. Virus bizə də gəldi, keçib yuxarı başda oturdu. Hamımızda hərarət. Dərmanları da gərək 2 qat doza qəbul edəsən ki, təsir etsin. Uşaqlar şam kimi göz qabağında əriyirlər. Allah hamımıza şəfa versin. Bu gedişlə hara gedirik?